Beynəlxalq aktorlar artıq tarixə keçən Qarabağ münaqişəsindən sonra yaranmış reallıqlar fonunda bu mövzuya bir daha qayıtmaq istəmədiklərini bildirirlər. Məsələn, Qoşulma Mərəkatı, Türk Dövlətləri Təşkilatı, İqtisadi Əməkdaşlıq Təşkilatı, ha belə region ölkələrinin ardınca Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in təqdim etdiyi bəyanatdan da görünür ki, Avropa İttifaqı Ermənistan və Azərbaycan arasındakı münaqişə irsinin aradan qaldırılmasını istəyir. Cənubi Qafqazda sülhün təmin edilməsi üçün hər tərəfli sülh müqaviləsinin imzalanmasına açıq çağırış edir. Bugün nə bölgə ölkələri, nə də Qərb, Azərbaycan və Ermənistan arasında yenidən müharibənin qızışmasında maraqlı deyil və 30 illik işğala səbəb olan Qarabağın müstəqilliyi haqqında erməni tərəfinin iddialarına isti yanaşmır. Bütün açıqlamaların post-müharibə reallıqlarına istinadən səsləndirilməsi isə həm Paşinyan hakimiyyəti, həm də hərbi eskalasiyanı məqbul hesab edən revanşist qüvvələr üçün çox ciddi xəbərdarlıq sayılmalıdır. Bu tezislər, o cümlədən Avropa İttifaqı üçün də Qarabağ münaqişəsinin keçmişdə qaldığı deməkdir. Digər vacib məqam, Charles Michel'in bəyanatında status, Qarabağ məsələsinin həll edilmədiyi kimi fikirlərin yoxluğu da İrəvanı qarşılıqlı münasibətlərdə artıq yeni səhifə açmağa sövq etməlidir. Sənəddə humanitar bəndlər də yer alır və humanitar elementlərin cavabdeh tərəfi daha çox, heç şübhəsiz ki, Ermənistan göstərilir. Beləliklə, Avropa İttifaqının bəyanatında itkin düşmüş şəxslərin taleyinə aydınlıq gətirilməsinin zərurluğu qeyd olunur. Humanitar mina təmizləmə səylərinə dəstək ifadə edilir. Ha belə münaqişədən əziyyət çəkən insanlara xüsusilə reabilitasiya və rekonstruksiya fəaliyyətinə dəstək əksini tapır. Diqqət çəkən digər vacib məqam ilk dəfə üç tərəfli sənədlərdə itkin düşənlərlə bağlı məsələnin gündəmə gətirilməsidir. Bu faktın özü 1-ci Qarabağ müharibəsində itkin düşmüş 4000 Azərbaycanlının taleyinə görə məsuliyyətin faktiki Ermənistanın üzərinə qoyulduğu deməkdir. Humanitar məsələlər sırasında Azərbaycan üçün son dərəcə aktual olan mina xəritələrinin verilməsi, bərpa və reabilitasiya işlərinin həyata keçirilməsi bəndləri də yer alır. Avropa İttifaqı istər təşkilat, istərsə də ayrı-ayrı dövlətlər qismində işğaldan azad edilən ərazilərdə gedən bərpa quruculuq işlərində iştirak etmək niyyətində olduğunu bəyan edir. Günlük müharibə nəticəsində Şuşa və Hadrutun da düşməndən təmizlənməsi reallığında təşkilatın işğaldan azad edilən ərazilərə ayırmaq istədiyi maliyyə dəstəyi dolayısı Qarabağın statusu anlayışının qərb mətbəxlərindən tamamilə silindiyini düşünməyə əsas verir.